Hökumətin izolyasiya tədbirləri təqdirə layiqdir. Bunu kanalımıza açıqlamasında AXCP sədri müavini Ehtiram Mehdiyev deyib. O bildirib ki, narahat edici məqamlar da çoxdur və bu hal sosial gərginliklər yarada bilər. Hökumətin koronavirusla bağlı ölkə boyunca sosial izolyasiya tədbirləri və digər önləyici tədbirlər təqdirə layiqdir. Ancaq tətbiq olunan məhdudiyyətlər həm kasıb ailələrə, həm işçilərə, həm də sahibkarlara artıq təsir etməyə başlayıb. Nazirlər Kabineti hökumətin xidmət sahəsində itkilərin minimuma indirməsi məqsədi ilə təkliflər paketi hazırlandığını bildirir. Hesab edirəm ki, bu məsələ qısa zamanda öz həllini tapmalıdır, gecikdirilməməlidir. Çünki narahat edici məqamlar çoxdur və bu məqamlar sosial gərginlik yarada bilər. Bir məqamı vurğulamaq istəyirəm. Biz nümunəvi vətəndaş olmağa çalışmalıyıq. Dövlətin koronavirusla mübarizə istiqamətində atdığı addımlar, gördüyü önləyici tədbirlərə ictimaiyyətin də, hər bir vətəndaşımızın da ciddi dəstəyi vacibdir. Biz bu dəstəyi ilk növbədə hər bir vətəndaşdan gözləyirik və bunu ilk olaraq nümunəvi addımı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyevadan gördük. Onlar koronavirusla mübarizəyə dəstək fonduna öz maaşlarını, bir illik əmək haqlarını verdilər. Və bu nümunəvi addım bir daha onu göstərir ki, Azərbaycanda birlik var, bərabərlik var, həmrəylik var. Və bu birlik bizim qısa zamanda bu problemlərdən azad edə biləcək. Apteklərdəki tibbi spirt və tibbi maskaların çatışmazlığına da toxunan sədr müavini qeyd edib ki, bu hal təkcə ölkəmizdə deyil, bütün dünyada müşahidə olunmaqdadır. O əlavə edib ki, bu çatışmazlığa görə vətəndaşların bir mənalı olaraq dövləti günahkar çıxarması da ədalətli deyil. Koronavirusla bağlı panika yaratmaq, vəziyyəti gərginləşdirmək, əhalini ciddi narahat etmək ölkəmizin ziyanınadır. Çünki bunun ziyanını nəticədə Azərbaycan dövləti və vətəndaşı çəkə bilər. Əgər apteklərdə spirt çatışmırsa, maska yoxdursa, bu problemi dövlətin boynuna atmaq olmaz. Bunu düzgün hesab etmirəm. Çünki dünyada pandemiya vəziyyətdir və bu vəziyyətdə hətta inkişaf etmiş ölkələrdə belə spirt və maska çatışmır. Ümumiyyətlə, heç bir dövlət bu vəziyyətdən sığortalanmamışdır. Hesab edirəm ki, istehlak bazarında spirt və tibbi maskaların təchizatında heç bir problem yoxdur və yaxın zamanlarda bunun istehsalına başlanacaqdır.